Mən sizin otağınızda Azərbaycan Respublikasının Konstitusiyası kitabını görmədim, Quran kitabı gördüm. Konstitusiya ilə Quranı üz-üzə qoymaq. Hə, amma Konstitusiya olsaydı, Konstitusiya stolumuzun üstündə olardı. Amma Quran başımızın üstündədir. Yəni, hərəsinin öz yeri var və ümumiyyətlə, müasir aləmdə bu dəyərlərin qarşı-qarşıya qoyulması anlayışı yanlışdır deyə düşünürəm. Yəni, Konstitusiya dövlət idarəçiliyidir. Amma Quran bizim imanımızdır, inancımızdır. O da bizim dini baxımdan konstitusiyamızdır. İllər ərzində bir dənə də olsun demokratik seçki keçirilməyibsə, bəli, siz bir partiya başqanı olaraq necə bundan sonra seçkiyə ümid bəsləyirsiniz ki, seçki ilə bu hakimiyyət dəyişmək mümkündür? Olmayıbsa, olmayacaq demək deyil, düzdür. Və yaxud da demokratik seçki yoxdur. Neyə? Təklif nədir? Gedək oturaq evdə. Nə təklif edirsiniz? Gedir oturaq evdə. Partiya başqanı sizsiniz, çıxışı siz göstərməz. Mən deyirəm, gedim seçkidə iştirak edib dəyişməyə çalışıram. Siz deyirsiniz ki, niyə gedirsiniz? Mən deyirəm, yaxşı, mən gedib dəyişməyə çalışıram. Getməyib neyə bilər? Alternativi nədir? Mən sizə bir sual verim. Sizin kitablar yaxşı satılmır deyə siz yazarlıqdan imtina edəcəksiniz. Sən ümumilli liderin kimdir? Heydər Əliyev yoxsa Məhəmməd Əmirəzadə? Məhəmməd Peyğəmbər. Üçün təbii ki, biz Rəsulzadə və İlçi bəy yolu deyirik. Yəni, ümumilli lider, amma daha böyük şəxsiyyət, kimisə nümunə götürürəmsə, ümumilli lider hesab edirəmsə, Məhəmməd Peyğəmbəri götürəcək. Ölkənin ümumilli lideri kimi qəbul edirsiniz? Sual mənə gəlir, nöqsanlı qoyulur. Burada kimi şəkilləri görsən, bəh? Deyin onda, Məhəmməd Əmirəzadədə. Bizdə sən gördüyün şey, nisə olsun sən ki? Sən bir dəfə çıxışlarında İlham Əliyevi tənqid edirsən, ancaq Sahil Babayevi və bu tip məmurları tənqid edirsən. 2003-cü ilə qədər Heydər Əliyevlə mübarizə aparmışıq, şuarlar qışqırmışıq və 2003-dən də bu tərəfə İlham Əliyevlə mübarizə aparıq və İlham Əliyevi də tənqid edirik. Sahil Babayevi də tənqid edirik, əvvəl Namiq Abbasovu da tənqid edirik, əvvəl Sosial Müdafiə Naziri Nağıyevi də tənqid edirik. Biz zaten hamını tənqid edirik və indi də edirik. Minat xəritəsini siz hökumətə verməlisiniz, onlar sizə verir. Biz hökumətə veririk. Onlar sizə verib minat xəritəsini. Kim verib bizə minat xəritəsini? Demək istəyirsən ki, bax, hakimiyyətdən kimsə bizə siyahı verib ki, bunları tənqid eləmək olar. Bəli. Bu mövzulara girmək olar. Bu bizlər olmaz. İndi mən sayım, sən, bax, Daxil İşlər Naziri, Təhsil Naziri, Sosial Müdafiə Naziri, Müdafiə Naziri, Səhiyyə Naziri, Təbib, İcbari Sığorta, Hərbi Çağırış, sonra kim? Bax, sən necə düşünürsən, bir hakimiyyət, iqtidar oturub orada və mənə icazə verib ki, mənim bütün komandamı tənqid elə. Biz dediyində biraz məntiq də yoxdur, üzr istəyirəm. Bax, əgər biz deyiriksə ki, hakimiyyət bir nəfərdən ibarət deyil də, hakimiyyət bir komandadır da, düzlü ya yox. İndi bax, oturmuşsan, görsən, burada bizdən çox idariyyət üzvləri var, filan var. Düzlü komandadır da, mən necə ola bilər ki, mənim ətrafımın hamısı deyim ki, söyüm, batırın, elə tək mənə dəymir, mən yaxşı oğlan olum. Yaxşı oğlanın əhatəsi də yaxşı oğlan olar, düzlü ya. Yəni, səncə hansı iqtidar icazə verər ki, get mənim ətrafımı söy, bir dənə mənə dəymə. İlham Əliyevin adını çəkmək heç də təhlükəli deyil də, təhlükəli olsaydı İlham Əliyevin adını, məsələn, sən də düzdür, ayıq vaxtı yox, içəndən içəndən çəkirsən, sən niyə həbs eləmirlə? Onda icazı ver, mən də səndən şübhələndim ki, qardaş, xeyr ola, içirsən gündə bir canlı yarım açıb, da sən tutmurlar, nə məsələdir qardaş, kitabıza da çap edirsən. Da, tutdular da bir dəfə. Bəy, ona tutma demir, ona saxlanma deyirlər. Tutulmağın, gözünü də tutub, mən də trol eləsinlər. Tutulmağın, bilsən, mən isə çıxardım nə qədər siyahı var, tutulmaq nədir? Sənin dinə münasibətin bəllidir. Namaz qılırsan, Allah qəbul eləsin və mən inancına böyük hörmətimi bildirirəm. Rəyin üstə qoyub qıldığın namaza and içib deyə bilərsənmi ki, sən bu hükumətdən aylıq paket almışsan? O tərəfədə keçərəm, niyə and içmirəm ki? O tərəfədə keçərəm, niyə and içmirəm ki? İstəmirsənsə ömrümü turallara aparsın, qardaş, qələmi qoy, partiya yarat, sən cəmatı düzüyü olaq. Mən də dedim. Bən monopoliyadır, öhdəlik var. Yox, öhdəlik yoxdur ki, əzim. Yığışın, sabah mən bu deyil, Sabir Üstam xanını oturur, kitabını da yazır, səndən də çox satılır, səndən də çox hörmətlidir. Düzdür ya, yox. İndi qardaş, sabah mən görəcəm ki, bacarmıram, məsəl üçün deyirəm. Kizizəm şairliyə, cavan qızla qoca kişinin sevgisi haqqında kitab yazıram, məsəl üçün deyirəm. Sən də gün mənə bəyənmirsən, sən git bir partiyaya rahat, qardaş. Səni kimsə məcbur mu eləyir ki, məsəl üçün, turalı ilə? Və əgər hamı məni pis görəcəksə, nədən qorxsan, demirsən, insanlar görürlər və o siyasətçilər məhv olur, gedir. Laf yaxşıdır.
Məhvol gedəcək də hamı. Siz niyə narahatsınız? Nədən narahatsan? Yəni bax görmüsən mən kiməsə deyim ki, bu insanların başını aldadır. Eşitmisən mən hansı siyasətçi haqqında deyim? Sahil Babayev ora kim təyin edir? Bax məsələ də budur. Kim təyin edir? Mən sizə soruşuram. Prezident İlham Əliyev. Ay ölənlər verəmir. Mən Sahil Babayevi tənqid edəndə orta statistik məntiq 2-2 bərabər 4 eləyəcək məntiqi olan adam nə düşünməlidir? Bilə tiyolar deyil. Sahili tənqid edirəmsə demək İlham Əliyev tənqid edirəm. Yox, mən sənə desəm ki, üzr istəyirəm, sənin tərbiyəndə problem var. Demək, atavın tərbiyə vermək qabiliyyətini istəyirəm də, hə? Yəni, bu deyilət də, qardaş. Adama deyərlər ki, dostluğu göstər kim olduğunu deyil. Yəni, bu iqtidarı tənqid eləmək illa da İlham Əliyevin boynun hündürlüyündən saçının rənginə tənqid eləməkcə, gəl onu tənqid edirlər. Utanırsan bə Məlik Əlinin dəstəklədiyi deməyə? Niyə ki? Bəs onda niyə tez-tez ondan misal gət? Qardaş, mən sən, bax, əzim, yox, siyasi iddiyə yox, seçici kimi. Əli kəndin səs verərsən ya yox. Niyə vermirəm? Fikirdə deyədə burada utanmalı var, sən kim qınıyə bilər ona? Bir, mən namazı özüm çəkib qoyum. İkinci bəy, mən sənin bir şəklini gördüm, qızların yanında belə əhatəsində, əlində ronka şəkil çəkdirmişdin. Ayıb deyir, sən əlində, bax, istər tibbi baxımdan, istər əxlaqı baxımdan, istər mədəni baxımdan, əlində içki, yanında xatunlar, yəni bu obraz olaraq negativdir də, tibbi mədəni mənəvi. Bunu reklam eləməyə utanmırsan, mən namaz qılıram, mənəviyyat, əxlaq şey eləyəm, deyirsən ki, sən niyə bunu reklam eləyirsən? Və burada mən desəm ki, yaxşı eləyirəm, kim haqlı olacaq, sən mi mən mi? Yaxşı eləyirsən, amma bir şey. Ah, ölənlər verəm. Erdoğan gedir cümə namazı qılır. Bir Türkiyədə sənin dünya görüşündə bir jurnaya çıxıb demir ki, Erdoğana, sən niyə namaz reklam edirsən? Nətər o, sən Hüveyn Qoyedən dünə gətirə bilsən? Namaz reklam olunmalıdır ki. Niyə olunmamalıdır ki? Yaxşı şey, pat. Şəxsi bir şey deyil. Qətiyyən, niyə şəxs o? Niyə şəxs? Yaxşı işə dəvətdir də. Deyinə, gəl namaz qıl, qumardan çəkin, içkidən çəkin, əxlaqsızlıqdan çəkin, kapustan çəkin. Bu, qardaş, yaxşı şeyi təbliğ eləyərlər, əzizim. Mən sənin, məsələn, qəşəng şiirini oxuyanda çıxıb deyirəm ki, bax, Kəramət yaxşı kitab yazıb, alın. Bax, görsən bəy, ön yargısız. Yox, yox. Mənə görə, məsəl üçün deyək, mənə görə, böyük əksəriyyətə görə də sən çıxmadığın onun qalmayıb da, hələ də indi yazar kimi takılırsan. Yəni, bu məsələdə, əzizim, bizə yanaşma subyektivdir. Günah, Allah deyir ki, son nəfəsinizə qədər, can boğazdan çıxana qədər biz sizin tövbələrinizi qəbul edəyənik. Yəni, sən əstağfurullah, Allahlığı üzərə götürsən ki, mən 1000 oqqadan çıxım, sonra namaz qılım. Qardaş, elə də olacaq da, üçüncü ildən bu tərəfə, Yeni Azərbaycan Partiyası hakimiyyətə gələndən bu yana bir demokratik, ədalətli, şəffaf seçki olubmu? Hə, yox. Yox, əlbəttə olmuyor. O, ölənlər verir. Bəs həmin partiyalar necə olub ki, həmin ərəfələrdə dəfələrlə parlamentdə təmsil olunur? Və necə olub ki, həmin partiyalar 2005-ci ilə qədər mərkəzdə ofislər var. Xan həzrətlərinin xoşuna gəlirdi, ofisi verirdi, xoşuna gəlmirdi, vermirdi. Hə, xan həzrətləri niyə verir, niyə alır, onu inşallah müsahibə almaq imkanı düşər, ondan soruşarsan. Dediniz ki, onlar